Herkes qənaət edərək pul saxlamağa çalışır. Həmin yığılmış pula isə dilimizdə çox maraqlı ad veriblər. Yatır deyirlər. Yatırım sözü də elə məhz bu sözdən yaranır. Yatır sözünün digər mənası isə toxunulmayıb saxlanılan var dövlətdir. Bu formada sözün yatmaq sözü ilə eyni köklü olduğu qənaətinə gəlmək olar, uzun müddətli toxunulmayan, dəyərli əşyalar belə demək olarsa yatmış olurlar. Həmişə ürəyinizcə yatırımınız olması ümidi ilə hələlik.